Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Muhterem Müslümanlar, İmam en-Nevevi'nin Riyadus Salihin, Salihler Bahçesi kitabını geçmeye devam edirik. Ve bugün inşallah biz yeni bir fəslə başlayırıq. 8-ci fəsil El-İstiqame, yəni doğru yol tutmaq. Doğru yol tutmaq və bu yolda sabit qalmaq. Və bu barədə, yəni bu günləri inşallah bu fəsli bitirməyə çalışacaq Allahın izni ilə və İmam Nəvəvi bu fəsillə əlaqəli 3 ayə və 2 hədis gətirir. Və inşallah bu dərsimizdə çalışacağıq bu mövzunu Allahın izni ilə tamamlayaq və bilək ki, el-istiqamə, yəni doğru yol tutmaq necə olur, onun hansı yolları var və bu yolda sabit qalmaq, hansı səbəblər tutmaq lazımdır ki, bu yolda sabit qalasan. Və birinci ayələrdən başlayırıq. Uca Allah Hud surəsi 112-ci ayədə buyurur: Fəstəqim kəmə umirtə və mən təbə məək və lə tətğav innəhu bimə tə'məlunə basir. Allah təala buyurur ki, sənə əmr edildiyi kimi sən də, səninlə birlikdə tövbə edənlər də doğru yolda olun. Həddi aşmayın, çünki o sizin nə etdiklərinizi görür. Birinci, qardaşlar, bunu deyək ki, istiqamə deyəndə, yəni doğru yol tutmaq deyəndə nə nəzərdə tutur? Doğru yol tutmaq, uca Allahın düz yolunu tutmaq və həmçində bu yoldan çıxmamaq, bu yoldan sapmamaq və bu yolda sabit qalmaq, yəni ölənə qədər bu yolda sabit qalmaq nəzərdə tutulur. Və ümumiyyətlə, bu çox önəmli bir məsələdir. Doğru yolda sabit qalmaq məsələsi. Çünki biz özümüz namazda, namazın hər rükətində Fatihə surəsi nə deyirik? İhdinə sıratal müstəqim. Yəni Allahdan bunu istəyirik. Doğru yola yönət bizi. O demək deyil ki, biz doğru yolda deyilik. Yəni biz azmışıq, Allahdan istəyirik ki, biz doğru yolda, doğru yolu tutmuşuq. Sadəcə Allah-Taladan uca Allaha dua edib bizi doğru yola yönətməsi istəməyimiz o deməkdir ki, hidayətimizi artırsın və həmçində bizi bu yolda sabit eləsin. Və ta ölənə qədər yəni bu yolda sabit qalaq. Budur. Çünki insanların hidayəti fərqlidir. Yəni, məsələn, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, həmçinin onun səhabələri, Əbu Bəkir, Ömər, Osman, Ali və s. Allah onlardan razı olsun. Onların doğru yolda olmaqları ilə bizim doğru yolda olmaqlarımız bir deyil. Sözsüz ki, onlar daha üstünüdür. Və ona görə bizim Allahdan istəməyimiz ki, Allah bizi doğru yola yönəlsin, o demək deyil ki, biz doğru yolda deyilik. Biz Allahdan, yəni bizi bu yolda sabit eləməsini, həmçində artırmasını. Yəni insan Allahın dinini öyrəndikcə, həmçinin Allahı tanıdıqca bir o qədər də doğru yolda sabit olur və həmçində hidayəti artır. Və ümumiyyətlə, doğru yolda sabit qalmağa və doğru yolu tutmağa aid bir çox ayələr və hədislər var və həmçində ayə və hədislərdə gəlir ki, doğru yol tutanların mükafatı nədir? Yəni, doğru yolu tutmağın və həmçində bu yolda sabit qalıb, ölənə qədər bu yolda sabit qalanlara Allah təala böyük savab vəd edir və indi inşallah biz onları da oxuyacaq Allahın izni ilə.
Birinci ayet, Hud surası 12. ayet. Uca Allah buyurur ki, فَاسْتَقِيمْ كَمَا اُمِرْتَ Sənə əmr edildiyi kimi doğru yolda ol. Nə deməkdir bu? Yəni, sənə əmr edildiyi kimi. Yəni, bu onu göstərir ki, doğru yol iddia ilə olmur. Yəni, bu dəqiqə hansı firqədən, hansı dindən soruşsan, deyir, doğru yoldayım. Xristiyanlar da deyir, doğru yoldayım. Yahudilər də deyir, doğru yoldayıq, buddistlər də deyir, doğru yoldayıq. Hətta İslam firqələri, zəlalət firqələrindən kimdən soruşsan deyir, doğru yoldayıq. Lakin doğru yol iddia ilə olmur. Doğru yol nə ilə olur? Tabiçiliklə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahın qoyduğu dinə, gətirdiyi dinə və həmçində Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurduqlarına tabiçiliklə olur. Ona görə Allah təala buyurur ki, kəmə umirtə. Yəni, sənə əmr olunduğu kimi. Yəni, necə ki, sənə əmr olunub, o cür ol. Yoxsa iddia ilə deyil, hər kəs bir yol tut deyəməz ki, budur doğru yol. Onun üçün Allah buyurur ki, istəqim, fəstəqim kəmə umirdə. Sənə əmr olunduğu kimi. Ümumiyyətlə, qardaşlar, doğru yolda olmaq üçün üç şeyə ehtiyac var. Yəni, doğru yolda olmaq üçün bu üç əmrin üçü də olmalıdır. Birincisi, doğru yol Allah üçün olmalıdır. Yəni, doğru yola Allah üçün tutmaq lazımdır. Başqa bir məqsəd üçün yox. Yəni, ixlaslı olmaq lazımdır. Bu birinci. Bu əsasdır. Yəni, doğru yolda olmaq üçün tövhid əsasdır. İkincisi, doğru yola Allahın yardımı ilə, yəni Allahdan yardım eləmək, istəmək lazımdır. Bu yolda sabit qalmaq üçün, həmçinin bu yolu tutmaq üçün. Və insan Allaha təvəkkül eləməlidir. Hətta doğru yolda olmaq üçün. İnsan Allaha təvəkkül eləməlidir və Allahdan istəməlidir. Allahdan yardım diləməlidir ki, bu yolda sabit olsun. Üçüncüsü də ki, Allahın qoyduğu kimi etməlidir bunu. Yəni, Allahın qoyduğu şəriyyətə uyğun olmalıdır. Və Peyğəmbərimiz s.ə.v-in etdiklərinə, əməllərinə uyğun olmalıdır. Yəni, bu şey mütləq olmalıdır. Onun deyirlər ki, demək ki, əl-istiqamətu lilləh, Allah üçün olmalıdır, billəh, yəni Allahın yardımı ilə olmalıdır və alə nəhcillə və Allahın qoyduğu dinə uyğun olmalıdır. Və onu qeyd Allah təala buyurur ki, kəmə umirtə. Yəni, sənə necə ki, sənə əmr olunur, sənə əmr olunduğu kimi. Və mən təbə məəkə. Və həmçində, sən də və səninlə birlikdə tövbə edənlər də, yəni doğru yolda olun. Və lə tətxav. Həddi aşmayın. Həddi aşmayın odur ki, Allah təala doğru yolda bizə hədd qoyub. Hədd qoyub. Və bu həddi aşmaq olmaz. Və ümumiyyətlə, doğru yolu vəsf edən, doğru yolu bildirən ən gözəl məsələlərdən birini Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə hədisdə göstərir. Hədis Ən-Nəvvas ibn Səm'əndən rəvayət olunur, Əl-Ənsari. Yəni, bu hədisi biz əvvəl qeyd eləmişik, sadəcə burada da qeyd eləmək yerinə düşər. Hədisi İmam Ət-Tirmizi rəvayət edib, Həmçinin Ən-Nəsai, İmam Əhməd, hədis səhih hədisdir. Peyğəmbərimiz s.ə.v bizə doğru yolu məsəl çəkir. Deyir ki, Daraballahu tə'alə məsələn siratan müstəqimən və alə cənbətəyi sirati suran. Deyir, Allah-u Teala doğru yola məsəl çəkir və deyir ki, doğru yolun məsəli kənarlarında divar olan bir yola bənziyir. Yəni, Allahın doğru yolu bir yola bənziyir və bu yolun kənarlarında divarlar var, divar var. Fihimə əbvəbun müfəttəhətun. Həmin bu divarlarda açıq qapılar var. Və aləl əbvəbi suturun murxatun. Və bu qapıların, açıq qapıların üzərinə də pərdə çəkilir. Və alə bəbi sirati dəin. Bu yolun başında bir carçı səsləyir. Yə əyyuhən nəsu, udxulu sirətə cəmiən və lə tətəəvvəcu. Və bu carçı səsləyir ki, ey insanlar, hamınız bu yola daxil olun
və bu yoldan dönməyin, yəni sağa sola girməyin. Və da'in yed'u min fawqis sirati. Və bir carçı da bu yolun baş tərəfindədir. فإذا أراد الإنسان أن يفتح شيئا من تلك الأبواب قال ويحك لا تفتحه فإنك إن تفتحه تلجه. Və bu baş tərəfdə olan carçı insan, bu yolla gedən insan hər dəfə bu pərdələrdən, qapılarda olan pərdələrdən birini açmaq istədikdə deyər ki, vay olsun sənin halına. Açma onu. Əgər açsan girəcəksən. Sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm açıqlayır. Deyir ki, "Fəs-siratu əl-islam." Yəni bu yol İslamdır. "Vəs-surani hududullah." Divarlar isə Allahın hüdudlarıdır, hədləridir, qoyduğu hüdudlardır. "Vəl-əbvabul-müfəttəhətu məharimullah." Açıq qapılar da Allahın haram buyurduqlarıdır. "Vəzəlikə dəi alə rəsi-sirati kitabullah." Bu yolun başında carçı, çağıran carçı, yəni ey insanlar, hamınız bura girin, daxil olun. Bu Allahın kitabıdır, Qurandır. وَالدَّاعِ مِنْ فَوْقٍ وَاِذُونَ ف۪ي قَلْبِ كُلِّ مُسْلِمِينَ Yolun başında duran carçı isə, hansı ki qapını, pərdəni qaldırıb girmək istəyənə deyirdi ki, vay olsun sənə halva, bu da hər bir müminin qəlbində olan nəsihətçidir. Yəni mələkdir, biz bu barədə danışmışıq. Və bu hədis bizə göstərir, yəni doğru yolun həqiqətən də necə nə olduğunu göstərir. Fikir versək, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, qapılar və qapıların üzərində dedi pərdələr var. Deməli, qapı var. Yəni qapını açmaq əziyyət tələb edir. Amma pərdə nədir? Qaldırsan girəcəksən. Ona görə də Allahın haramları da belədir. Allahın haramları çox rahatdır çatmaq. Çətini yaxınlaşmaqdır. Yaxınlaşdınsa gedəcəksən. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizə bu haramları necə göstərir? Pərdə kimi göstərir. Yəni pərdədir. Açsan girəcəksən. Və ona görə də Allah təala buyurur ki, "Vələ tətğav." Həddi aşmayın. Və sonra buyurur ki, "İnnehu bimə tə'məlunə basir." Çünki o sizin etdiklərinizi görür. Yəni Allah təala sizin etdiklərinizi görür. Və bu ayənin bu cür bitməsi, yəni Allah Təalanın bizim etdiklərimizi görməsi, bu insanı həqiqətən də doğru yolda sabit saxlayan ən böyük səbəblərdən biridir. Yəni insanın düşünməsi ki, Allah məni görür. Və yadınıza gəlsə, biz keçmişdik əvvəlki muraqabə babında, yəni Allahın insanı nəzarət etməsində demişdik ki, alimlər deyirlər ki, insanın günahlardan çəkindirən, insanı günahlardan uzaqlaşdıran ən böyük səbəb, alimlər deyirlər ki, insanın düşünməsidir ki, Allah məni görür. Yəni bunu düşünməsi insanı ən çox günahlardan çəkindirən bir səbəbdir. Yəni bunu bəlkə də hamınız hiss edərsiniz ki, insan düşünəndə ki, Allah məni görür, çəkinir günahdan. Və ona görə də Allah təala ayəni belə bitirir ki, çünki o sizin etdiklərinizi görür. Növbəti ayəmiz, ikinci ayə, Fussilət surəsi 30-32-ci ayələrdir. Allah təala buyurur ki, İnnellezîne qâlû rabbunallâhu thumma istaqâmû tetenezzelu aleyhimul melâiketu ellâ tehâfu ve lâ tehzenû. وَأَبْشِرُوا بِالْجَنَّةِ اللَّتِي كُنْتُمْ تُوَعَدُونَ Allah təala buyurur ki, həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra düz yol tutan kəslərə mələklər nazil olub deyərlər. Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin. Biz dünya həyatında da, ahirətdə də sizin himayədarınızıq. Yəni sizin bu dünyada da, ahirətdə də himayədarınız bizik. Və sonra Allah buyurur ki, Nəhnu əvliyəukum fil həyəti dünya və fil əxirə və ləkum fiyhə mə təştəhi ənfusukum və ləkum fiyhə mə təddəun nuzulən min qafurin rahim. Biz dünya həyatında da, ahirətdə də sizin himayədarınızıq
orada sizin üçün nəfsinizin çəkə biləcəyi hər şey hazırlanmışdır. Orada istədiyiniz hər şey vardır, bağışlayan və rəhimli Allah tərəfindən verilən bir ziyafət olaraq. Ümumiyyətlə, bu ayədə doğru yolu tutub getmək və həmçinin doğru yolda sabit olmağın mükafatını Allah təala qeyd edir bizə. Allah təala buyurur ki, Rəbbimiz Allahdır deyib, yəni Rəbbimiz Allahdır, yəni Allaha iman gətirən. Və Allaha iman da necə olur? Allahın rububiyyətinə, yəni Allah yaradan, var edən, idarə edən Allahdır. Allahın ad və sifətlə uluhiyyətinə, yəni ibadətdə Allahı təkləşdirmək və həmçində Allahın ad və sifətlərinə. Yəni, Rəbbimiz Allahdır, tövhiddir. Çünki doğru yolun əsası tövhiddir. Tövhid olmasa doğru yolda ola bilməzsin. Sonra düz yol tutan, yəni Rəbbimiz Allahdır, bu əqidədir, etiqaddır. Sonra düz yol tutan, düz yol tutmaq isə nədir? Şəriətin buyurduqlarını yerinə yetirmək. Yəni, burada həm əqidə, etiqad, həm də əməllər önəmlidir. Düz yol tutan kəslərə mələklər nazib olub deyərlər. Yəni, rəhmət mələkləri. Rəhmət mələkləri nazib olub deyərlər. Nə zaman? Ölüm anında. Yəni, insan ölərkən. Və bu nədir? Doğru yolda olmağın mükafatıdır. Yəni, o insanlar ki, doğru yol tutublar və ölənə qədər, yəni bu yolda qalmağa çalışıblar və bu halda ölərlərsə, ölüm ayağında mələklər nazil, rəhmət mələkləri nazil olur insana. Və nə edirlər? Onu müjdəliyirlər. Müjdəliyib nə deyirlər? Qorxmayın. Yəni, nə üçün? Qarşıda sizi gözləyən, demək, hallara görə, yəni qəbirdə və həmçinin qəbirdən sonra bu şeylərə görə qorxmayın. Və kədərlənməyin. Nəyə görə? Qoyub getdiklərinizə görə. Yəni, qoyub getdiyiniz ailə, mal, dövlət, uşaq, bunlara görə də kədərlənməyin. Nə üçün? Çünki həqiqətən də insan əgər iman əhlidirsə, iman üzərindədirsə, iman üzərində ölərsə, onun imanının bərəkəti onun övladlarına da təsir edir. Və həmçində bunun əksi, yəni günahların da təsiri övladlara ola bilər. Necə ki, deməli, Kəhf surəsində, Xıdırla Musanın hekayəsində, demək, Xıdır gəlir, bir divar aşmaq üzrə olur, yəni aşmaq istəyir, Xıdır onu düzəldir. Və Musa soruşur ki, yəni bunu nə üçün etdin, buna görə sən, demək, qarşılıq ala bilərdin. Xıdır sonra izah edir ki, yəni bu divarın altında bir xəzinə var və bu xəzinə iki yetim uşağındır. O uşaqların ataları əməli salih olub, belə gəlir ayədə. وَكَانَ أَبُوهُمَ صَالِحًا Yəni, demədi uşaqlar əməli salihdir. Dedi ki, ataları əməli salih olub. Yəni, ataların əməli salih olduğuna görə Allah təala onun malını da qoruyur. Qoruyur ki, övladlarına nəsib olsun. Ona görə alimlər deyirlər ki, insanın əməli salih olması onun övladlarına da təsir edir. Onun bərəkəti övladlarına təsir edir. Ona görə də insan deməli, salih əməl gördükdə bunu düşünməlidir. Və həmçinin günah edəndə də bunu düşünməlidir. Yəni, mənim günahlarım mənim övladlarıma təsir edə bilər. Və ona görə Allah təala buyurur ki, kədərlənməyin. Yəni, buna görə kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin. Biz dünya həyatında da, ahirətdə də sizin himayədarınız, yəni sizin bu dünyada da, həyatda da himayədarınız, himayədarınız nədir? Haminiz. Yəni, necə ki, Allah təala bu dünyada möminlərə himayədardır, necə ki, Allah təala Bəqərə surədə buyurur ki, Allahu valiyyüllezinə əmənu, yuxricuhum minəz zulüməti ilən nur. Allah iman gətirənlərin himayədarıdır, onları zülmətlərdən nura çıxardır. Yəni, bu dünyada mömin Allah onun himayədarıdır. Allah onu himayə edir, hami edir, qoruyur, müvəffəq edir salih əməllərə. Onu şeytanın şərindən və s. şeytanın onu azdırmasından qoruyur və s. Bunlar hamısı Allahın müvəffəqiyyəti ilə olur.
Yəni biz salih əmələ müvəffəq olunuruqsa, bu Allahın bizə müvəffəqiyyətidir. Yəni biz özümüz bunu eləməmişik. Onun görə də Allah təala buyurur ki, biz dünya həyatında da sizin himayədarınızıq, axirətdə də. Yəni axirətdə də Allah təala nə edəcək? Möminləri qoruyacaq əzabdan, cəhənnəm əzabından, həmçinin qəbr əzabından və s. Və sonra Allah təala buyurur ki, orada sizin üçün nəfsinizi çəkə biləcəyi hər şey hazırlanmışdır. Yəni cənnətdə orada istədiyiniz hər şey var. Bağışlayan və rəhimli Allah tərəfindən verilən ziyafət olaraq. Növbəti ayəmiz Əl-Əhqaf surəsi 13-14-cü ayədir. Allah təala buyurur ki, İnnellezine qalu rabbunallahu thumma istaqamu fala khawfun alayhim ve la hum yahzanun. Həqiqətən də Rəbbimiz Allahdır deyib sonra düz yol tutanlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Yəni bu ayə əvvəlki ayənin bənzəridir. Və sonra Allah təala buyurur ki, ulaiki ashabul cenneti xalidina fiha cezaen bima kanu ya'malun. Onlar cənnət əhlidirlər və etdikləri əməlləri əvəzi olaraq, demək, orada əbədi qalacaqlar. Yəni, etdikləri əməllərin sayəsində əbədi qalacaqlar. Və bu ayədə əvvəlki ayənin, demək, bənzəridir. Daha sonra İmam Ən-Nəvəvi hədisləri qeyd edir. Yəni, bu mövzu ilə əlaqəli hədisləri qeyd edir. Birinci hədisimiz An Əbi Amr və qilə Əbi Amra, yəni Əbu Amr və ya Əbu Amra Sufyan ibn Abdillah radiyallahu anhu qalə qultu ya Rasulallah qulli fil İslami qavlən lə əsəlu anhu əhədən qeyraq. Deyir ki, bu sahabə Sufyan ibn Abdullah radiyallahu anhu deyir ki, ey Allahın elçisi, İslam haqqında mənə elə bir söz söylə ki, səndən başqa heç kəsdən bu haqda soruşmayın. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ona çox qısa bir cavab verir, lakin geniş mənalı. Buyurur ki, Qul əməntu billahi thumma istəqim. De, Allaha iman gətirdim, sonra düz yolu tut. Və bu hədis, ümumiyyətlə, necə ki, alimlər qeyd edirlər, bu hədis İslamın, bütün İslamı və imanı özündə cəm edir. Nə deməkdir? Bildiyimiz kimi, İslam və iman yanaşı gələrsə, İslam, iman əqidə, İslam isə əməllər nəzərdə tutulur. Və burada da, əməntu billəh, Allaha iman gətirdiyim, bu imandır. Allaha iman gətirmək də nədir? Allaha, onun mələklərinə, kitablarına, elçilərinə, ahirət gününə və həmçində qəza və qədərə imandır. Sonra doğru yol tut, yəni əməlləri et. Yəni bu yolda səni saxlayacaq səbəb olan əməlləri et. Ona görə də bu cəm edir. Bu hədis, necə ki, alimlər qeyd edirlər, həm İslamı, həm imanı özündə cəm edir. Ümumiyyətlə, burada fikir versəz, Peyğəmbərimiz s.ə.v. dedi ki, Qul əməntu billəh. De ki, Allaha iman gətirdim. Sonra əməlləri et. Lakin qəlb burada qeyd olunmadı. Ümumiyyətlə, belə bir qayda sizə deyim. Əgər Quranda və yaxud hədislərdə ümumi olaraq qul, de və ya deyin qeyd olunarsa, bu həm dillə demək, həm də qəlblə etiqad etməyi özündə şamil edir. Yəni, tək dilə aid deyil. Yəni, bir çox hədislər var, məsələn, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir, kim, məsəl üçün, bu lə iləhə illallah deyərsə, cənnətə daxil olar. O demək deyir ki, yəni, qəlbində onu heç bilməsə sözün mənasını və yaxud etiqad etməsə, bir dənə zahirən desə, kifayət edir. Burada qəlb də nəzərə tutulur. Yəni, həmçinin qəlbində bunu iman gətirib və sonra dili ilə bunu deməlidir. Lakin bəzən Quran və ayələrdə, hədislərdə qeyd olunur, məsələn, ağzı ilə dedilər. Yəni, deməyi ağza aid edir. Məsələn, yəqulunə bi əfvahihim. Onlar ağızları ilə deyirlər. Bu, ağza aiddir. Onun görə də qayda belədir. Əgər
Quran və hədislərdə demək feili ümumi olaraq, yəni heç bir qeyd olmadan gələrsə, bu o deməkdir ki, həm demək, həm də etiqad etmək. Lakin, əgər qeyd olunarsa ağız sözü ilə, onda bu tək ağıza aiddir. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin deməyi ki, qul əməntu billə, Allaha iman gətirdim, yəni həmçinin etiqad elə. Sonra doğru yolu tut, yəni öz nəfsini cihad elə, çalış. Çünki, qardaşlar, doğru yolu tutmaq, bu həmçinin insandan öz nəfsi ilə mübarizə aparmaq tələb edir. Yəni, doğru yolu tutmaq asan deyil. Çalışmaq lazımdır. İnsan gələk öz nəfsi ilə mübarizə aparsın. Və necə ki, alimlər qeyd edirlər, iman dillə demək, qəlblə təsdiqləmək və əməllərlə də bunu qəlblə etiqad etmək və əməllərlə də bunu təsdiq etməkdir. Növbəti hədisimiz, sonuncu hədisimiz Əbu Hüreyrədən rəvayət olunur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, qaribu və səddidu və ələmu ənəhu lən yəncüvə əhədun minkum bi əməlihi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, ən kamil olanı yerinə yetirməyə çalışın. Yəni, bunu bacarmasaz da neyiniyin? Heç olmasa yaxınlaşın. Yəni, ən kamil olanı yerinə yetirməyi bacarmasaz da yaxınlaşın, ona yaxınlaşın. Yəni, kamil olana yaxınlaşın. Doğru yolu tutun. Və bilin ki, sizlərdən heç kəs öz əməli qarşılığında cəhənnəm odundan xilas olmayacaq. Başqa bir rəvayətdə gəlir ki, sizlərdən heç kəs öz əməli qarşılığında cənnətə girməyəcək. Və burada bir incəlik var. Hədisi tamamlayaq. Sahabələr soruşdular ki, qalu və lə əntə yə Rasulallah, yəni, hətta sən, ey Allahın elçisi, yəni, əməllərin qarşılığında cənnətə girməyəcəksən, niyə görə bu sualı verdilər? Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem əməl edənləri ən kamil əməl edən insan idi. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Və lə ənə illə ən yətəqəmmədəni Allahu bir rəhmətin minhu və fadlin. Hətta mən də, yalnız Allah mənə öz tərəfindən rəhmət və lütf göstərilməsi istisnadır. Yəni, Allah mənə rəhmət və lütf göstərməsə, mən də girə bilməyəcəm. Və burada bir dənə fikir verin, bir şeyə fikir verin. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dedi ki, sizlərdən heç kim əməli qarşılığında cəhənnəm oduna xilas olmayacaq. Başqa rəvayətdə əməli qarşılığında cənnətə girməyəcək. Lakin bir ayədə Allah təala buyurur ki, Udxulul cənnətə bimə kuntum tə'məlun. Etdiyiniz əməllərin sayəsində cənnətə girin. Qiyamət, Quranda bu mənada ayələr çoxdur. Yəni, deyə bilərsiniz ki, biz necə cəm edə bilərik? Yəni, ayələrdə deyilir ki, etdiyiniz əməllərin, salih əməllərin sayəsində, burada isə hədisdə isə Peyğəmbərimiz s.ə.v. buyurur ki, heç kim öz əməli qarşılığında. Və burada bir dənə fikir verin, sayəsində və qarşılığında. Biz əməllərimizin sayəsində cənnətə giririk. Yəni, əməllərimiz səbəbdir. Amma qarşılığı deyil. Yəni, cənnət bizim əməllərimizin qarşılığı deyil. Bu, Allahın bir rəhmətidir. Biz əməl edirik. Əməl edirik. Salih əməllər görürük. Lakin bu salih əməllər bizim cənnətə girməyimizə kifayət edirmi? Cavab yox. Amma səbəbdir. Səbəbdir. Allah təala öz rəhməti və lütfü sayəsində bizi cənnətə salır və cəhənnəmdən qutarır. Amma bu əməllər demək, səbəb deyil. Və burada fikir versək, bir ön qoşması işlənir hər bir iki hədisdə, həm hədisdə, həm də ayədə. Allah təala diyor ki, udxulul cənnətə bimə kuntum tə'əl, bi. Yəni, bi burada sayəsində mənasındadır. Amma hədisdə isə, demək, hədisdə isə nədir? Hədisdə isə deyilir ki, demək, hədisdə isə deyilir ki,
لَنْ يَنْجُوَ اَحَدٌ مِنْكُمْ بِعَمَلِهِ Orada da bi işlenir. Lakin bu bi karşılık mənasındadır. Yəni bi ön qoşması bəzən sayəsində demək yardımı ilə mənasında işlenir, bəzən də işlenir karşılığında. Və bunu bir hədisdə bi'əməlihi, yəni əməlinin karşılığında. Çünki cənnət bizim etdiyimiz əməllərin karşılığında deyil. Cənnət Allah'ın rütfü və rəhməti sayəsindədir. Və Peyğəmbərimiz salsam nə deyir hədisin əvvəlində? Deyir, qaribu. Qaribu yəni kamil olanı yerinə yetirə bilməsəz də heç olmasa yaxınlaşın. Yəni nə deməkdir bu? Ümumiyyətlə, biz salih əməllər görürük. Lakin bu əməlləri biz kamil şəkildə yerinə yetirməyə bacarırıqmı? Cavab odur ki, xeyr. Nə qədər çalışsaq da, istər namaz, oruc, həc, müəyyən nöqsanlar olur. Hər bir insanın əməllərində nöqsanlar olur, naqisliklər olur. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, bacarmayacaqsınız. Yəni, salih, demək, necə ki, başqa bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni oxşar hədisdir, deyir, istəqimu və lən tuhsu. Yəni, doğru yolu tutun. Lakin siz bu yolu kamil şəkildə tuta bilməyəcəksiniz. Və sonra buyurur ki, وَعْلَمُوا أَنَّ خَيْرَ أَعْمَالِكُمْ أَسْصَلَاتُ وَلَا يُحَافِظُ عَلَى الْوُضُوِ إِلَّا مُؤْمِنُونَ Bu hədisi də, demək, İbn-i Məcə rəvayət edib, səhih hədisdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, doğru yolu tutun və nə qədər çalışsaz da kamil bunu yerinə yetirə bilməyəcəksiniz. Və sonra deyir ki, bilin ki, etdiyiniz əməllərin içərisində ən xeyirlisi namazdır. Niyə görə? Çünki namaz insanı doğru yolda sabit olmasına ən çox səbəb olan əməllərdən biridir. Və namaz yardım edir insana doğru yolda olmağına. Və həmçinin namaz insanı, necə ki, ayədə buyurur Allah Taala, namaz insanları pis və yaramaz işlərdən çəkindirir. Və sonra buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, dəstəmazlı olmağa yalnız mömin insan can atar, səy göstərər. Və ona görə bu hədisdə də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, qaribu, yəni yaxınlaşın. Yəni tam edə bilməsəz də, heç olmasa yaxınlaşın. Necə ki, məsələn, buna misal gətirək. Məsələn, oxla bir hədəfi vurmaq istəyirsən, hədəfi tam vura bilməsən də, yəni onluğa vura bilməsən də, heç olmasa 9-a, 8-ə vur. Məsələn, yəni buna oxşadırlar alimlər. Yəni, elə bir ki, sizlərdən birinə ox veriblər və deyirlər, vur hədəfi. Peyğəmbərimiz s.ə.v. bu ki, ona vura bilməyəcəksiniz. Amma heç olmasa yaxınlaşdırın, bacardığınız qədər. 9, 8, yəni hədəfdən kənara çıxmayın, bu mənadadır. Və sonra Peyğəmbərimiz s.ə.v. buyurur ki, وَسَدِّدُوا yəni, burada alimlə qeyd edirlər ki, demək, əssədəd, doğru yolu tutmaq, yəni sünnəyə uyğun əməl edin. Sünnəyə uyğun əməl. Yəni sünnəyə uyğun əməl edin. Lakin nə qədər sünnəyə uyğun əməl etsəz də bunu kamil şəkildə yerinə yetirəməyəcəksiniz. Yəni hədisin mənası budur. Başqa bir rəvayətdə gəlir ki, وَأَبْشِرُوا və insanları müjdəliyin. وَعْلَمُوا أَنَّهُ لَنْ يَنْجُوَ أَحَدٌ مِنْكُمْ بِعَمَلِهِ Və burada qeyd elədik. Bilin ki, sizlərdən heç kəs öz əməlinin qarşılığında oddan xilas olmayacaq. Qalu səhabələ deyilər ki, وَلَا أَنْتَ يَا رَسُولَ اللَّهِ Hətta sən, ey Allahın elçisi, deyil ki, hətta mən. Və ona görə bu göstərir ki, insan əməllərinə arxain olmamalıdır. Düzdür, əməllər bizim cənnətə girməyimizə səbəbdir. Lakin Allahın rəhməti və lütfü. Ona görə də Allahdan Allahın rəhmətini və lütfünü diliyin. Mərhəmət diliyin. Allahdan bağışlanmanızı diliyin. Allahdan sizə rəhm etməsini diliyin. Və sahabələr gözünə soruşdular. Dedilər ki, hətta sən ey Allahın elçisi. Niyə görə sual verdilər? Çünki bilirlər ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizim üçün nümunədir. Ən gözəl əməl edən odur. Ən kamil əməl edən odur. Və fikirləşdilər ki, hətta Peyğəmbərimiz sallallahu aleyhi ve sellem kimi etsək də biz demək kifayət eləmir. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurdu ki, hətta mənim kimi əməl etsəz də yenə də bu cənnətə girməyə
qarşılığında deyil. Yalnız Allah'ın məni öz rəhməti tərəfindən rəhmət və lütf göstərməsi istisnadır. Və bu qədər qardaşlar, bu mövzu barədə, yəni bu fəsil burada tamamlandı. Və Allahdan istəyirəm ki, Allah Taala bizi doğru yolda sabit eləsin. Allah Taala bizi eşidib faydalardan etsin. Və sallallahu aleyhi nəbiyyinə Muhammedin və alə alihi və ashabihi ecmaîn.